Daxili İşlər Nazirliyi son zəng tədbirləri ilə bağlı valideyn və məzunlara müraciət edib. Nazirlikdən verilən xəbərə görə, müraciətdə sürücülük hüququ olmayan yeniyetmələrə avtomobil verilməməsi xahiş olunur. Hörmətli valideynlər, avtomobilinizi sürücülük hüququ olmayan yeniyetmələrə verməyin. Belə hallar aşkar olunduqda siz məsuliyyətə cəlb ediləcəksiniz. Hörmətli məzunlar, özünüzü kiçik səhvlərə qurban verməyin. Valideynləriniz və cəmiyyətimiz sizdən böyük uğurlar gözləyir.